Azərbaycan Respublikası Müdafiə Nazirliyinin Mənəvi Psixoloji Hazırlıq və İctimaiyyətlə Əlaqələr İdarə Rəisinin təsdiq etdiyi plana əsasən Gəncə Qarnizonu Zabitlər Evi ümummilli lider Heydər Əliyevin 94-cü doğum gününə həsr olunan tarixi Viktorinanın hərbi qulluqçular arasında keçirilən seçim turunu yekunlaşdırdı. Sonuncu seçim turu Şəmkir rayonunda baş tutub. Münsiflər heyətinin üzvləri Polkovnik Leytenant Rasim Manafov, Polkovnik Leytenant Loğman Xanlarov və Gəncə Qarnizonu Zabitlər Evinin əməkdaşı Kəmalə Məmmədova idi. Müsiflər heyəti tərəfindən iştirakçılar bal hesabı ilə qiymətləndirilərək qalib olan komandalar yarım final mərhələsinə dəvət olunublar. Qərb bölgəsini əhatə edən bilik yarışmasında hərbi qulluqçulardan ibarət 7 komanda yarım final mərhələsinin iştirakçısı olmaq hüququ qazanıb. Onu da qeyd edək ki, müsabiqədə hərbi qulluqçularımızla yanaşı, həmçinin tələbə və şagirdlər də iştirak edir. Viktorinanın yekun mərhələsi ümummilli lider Heydər Əliyevin doğum günündə 10 may 2017-ci ildə Gəncə Qarnizonu Zabitlər evində keçiriləcək.